Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin. Wa sallallahu wa sallama wa baraka ala abdihi wa rasulih Muhammad wa ala alihi wa sahbihi ajma'in. Amma ba'd. E, Allahdan istəyirik ki Allah subhanahu wa taala o qardaşlar ki gəliblər, əziyyət çəkiblər, onları cənnət ehli eləsin. Hamsının Cənahlarına bağışlasın, əfv eləsin, onlara rəhmətləsin. Allah Subhanahu va taala gələn qardaşların hamısına öz lütfündən, fəzlətindən çatdırsın. El məclisini sayıb, bilib, istəyib gəlmək insanın imanına dəlalət edən ən böyük göstəricilərdən biridir. Bu E, təşəkkürdür ki gəlmisiniz. Allah razı olsun hamınızdan. O çıq aldı danışmağa. Vallah əmin qardaş təkva barəsində danışdı. Bütün xeyrin əslidir. Düz deyir qardaş, bütün xeyrin əslidir. E, Necə Əbu Süleyman Əddəraniyü Rəhimehullah deyir ki: "Əslü kullu xeyr", bütün xeyrin əsli təkvadır. Teymur qardaşda digər 3 əzəmətli ibadətdən danışdı. Arəca qorxu və bir də məhəbbət. Düzdür? Arəca qorxu və də məhəbbət. Bu da digər qalb əməllərdir, böyük <coughs> ibadətdir. Mənə saxlamadılar heçnə. Ən böylərini danışdılar. E, əslində biz baxanda, qardaşım, görürük ki, bu e, mənzillər bunlar mənzildir mənzil bilirsiniz qapıdır bunlar hamısı bu mənzillər insanı Allah'a aparır takva da Allah'a aparır rəca da qorxu da məhəbbət də çatdırır Allah'a sən elə bil ki bir, bir yoldur seyredirsən hamımız ölənə qədər gedirik öldü öldü bu səfər dayanır Allahə getdiyimiz yol və bunlar hamısı bu qardaşların danışdığı bu mənzillər ibadətlər Allahə aparan bir əməllərdir. İbn Qayyim Rəhiməhullah Medarecu Saliqin kitabında orada bu barədə gözəl danışır. Deyir ki, bir mənzil barəsində danışır. Mənzil bildiz də Allahə aparan. Deyir ki, əz-zikru əz-zikru zikr. Huwa babul a'zam al-mftuh beynahu wa beyna abdihi ma lam yughliqhu al abd bi ghaflatihi qul lan allah arasinda olan en azametli qapi aciq qapi zikirdir aciq qapi zikirdir ne qedər ki qul onu özi bağlamayınca nə ilə bağlayırdı bi ghaflatihi qəflətlə yəni zikrin əksinlə zikr edən biri var etmiyan bu artıq qafil idi insan. Nə demək istəyirib ibn Qayyim rahimehullah? Demək istəyir ki, zikr kimi insanı Allah'a aparıb çatdıran əzəmətli qapı yoxdur. Qardaşım, Allah'a çatmaq istəmirik hamımız. E, burada indi sual çıxır. Allah'a çatmaq deyəndə nə qəsd edirik biz? Yaxınlaşmaq deyəndə nə qəsd edirik? Allahın rızasını qazanmaq, məhəbbətini qazanmaq, yanında yaxşı olmaq onun yanında yaxşı olmaq, lütfünə, fəzilətinə, cənnətinə Allaha çatmaq bu mənanədədir. Hə, Yahya bu məna verir hamısını. O mənada Allaha çatmaq nə məna verir ki? Yəni onun rəhmətinə nail olmaq. Onun fəzilətinə, lütfünə, əfvinə möhtaclıq çatmaq istəyirik və yanındakıları əldə etmək istəyirik. Çatmaq bu mənanədədir. Eee bu deyir ən böyük qapıdır deyir zikr. Kim deyir bunu? İbn Qayyim Rəhiməhullah o soram deyir ki orda e, deyir ki vəzikru ubudiyatul qalb wal lisan bu zikir qəlbin e, və dilin qulluğudur ubudiyəsidir dilin və qəlbin nə demək istəyir demək istəyir ki zikir həm dildə deyənir həm də de qəlbdə de. bunu demək istəyir düzdür e, Sədaqə harda dayanır? Sədaqə qulluğu, sədaqə ibadəti yalnız mal, pul var dövləti xərcləmək. İbadətlər fərqlidir, harda dayanır? Zikr harda dayanır? Dildə və qəlbdə deyil, o, həyə geyr-u müakkətə və vaxtsızdır deyir. Vaxtsızdır, nə demək istəyir? Nə vaxt istirsə bu mənanı verir, yoxsa yox? Namaz vaxtlıdır, yoxsa yox? Namaz vaxtlıdır, qıldın qutardın. Oruc vaxtlıdır yoxsa yox. Oruc sən 9 axşam onda oruc tutmursan ki, vaxtı var. İf Səhər, iftar oruc qutardı. Həcc vaxtlıdır yoxsa yox. Zəkat vaxtı zikir hiye geyru muakkata vaxtsızdır. Demək istəyir ki, qardaşım, ürəyin nə vaxt istəsə, hansı halda istəyirsən, uzanmısan zikir, oturmusan zikir ayaq üstə zikir. Maşın sürürsən zikir. Nə bilim nə fərqi yoxdur. Hətta dəstəmazım yoxdur, icazəlidir. Cünüb haldayam? Zikri dayandırırsan, yox. Cünüb halda da zikir eləyirsən. Ayşə rədiyallahu anha deyir ki, Allahın Rəsuluna zikir etməyə heç bir halı düşdü vəziyyət məna olmadı. Nə deməsidir? zikir edirdi. Məsələn, sən Quran oxuyanda nə deyirsən? Qardaşım dəstəmazsız deyib Quran oxuyursa? Yox. Keç dəstəmaz almalısan. Cünüb halda oxumursan. Zikir eləyirsə. Ona yeribun qaim rahimullah deyir, və hiya geyru muakkata. Vaqtsızdır. Deyir ki, Subhanallah deyir, alqulubu burun və xarabum. Və hiya imaratuhā və əsāsuhā. İnsanların qəlbləri o uçulmuş, o sökülmüş ev kimidir xarabaxanadır deyir qəlblər hamımızın. Zikr onu deyir imarətidir, əsasıdır deyir. Yəni de, nə demək istəyiriz ki, bina edir. Ər-rəb qalb evə bənzədir, necə evə? Xaraba, sökülmüş bir evdir. Zikr edəndə o bina edirsə, imarət edir, tikirsən evi, gözəlləşdirirsən. Təsəvvür elə bir insanın qəlbində zikr yoxdur. N nə gündədir yəni? O da Həsənəl-Basri, rahiməllah. öy səhabələrdən yoxsa təbiinlərdən olub? Təbin olub. Böyük səhabələri görüb deyir ki, təfəqqədu əl-həlawəta fi 3əte əşyə. Siz deyir, şirinliyi 3 şeydə axtarın. Nəyin şirinliyini? Yeyin. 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 İmanın. İmanın şirin, qardaşım, e, biz iman gətirmişik, düzdür hamımız. Allah hamımızı sabit eləsin. Həmin bu imanın sən demə şirinliyi var. Yoxsa yoxdur? İndi ola bilər biz hiss eləmirik, amma var. Nəyə əsasən deyirik var? Peyğəmbər sallallahu alayhi və sallam açıq aydın şəkildə deyir ki, sələsun. Mən kunnə fihi vəcəd bihinna halavətul iman. 3 şey var ki, kimdə olarsa onunla imanın şirinliyini dadar. Deməli, var ki dadılır. Bu məna başa düşülür yoxsa yox? Var ki dadılır, düzdür? Yoxsa məsələn, digər hədisdə Peyğəmbər (s.ə.s) deyir, "Qadın ərinin haqqını verməyincə imanın şirinliyini dadmaz. Var ki dadalar." Bu xüsusi qadınlara aiddir, düzdür? Qadınlar xüsusi imanın şirinliyi üçün bir e mənzil verilib, əri. Get qardaşım haqqını ver. Nədir haqqı? Paltarını ütülə, yeməyi bişir, xidmət. Qududa düzdür? İmanın şirinliyini dadar deyir. Deməli var ki, dadıl, əlmuhim. İmanın şirinliyi var. İmanın şirinliyi özü də əzəmətlidir. Vallahi mən deyim, ə, indi müsəlmanların geriyə çəkilməsinə səbəb. Geriyə çəkilmək, yəni büdrəmək, imanının zəifləmələrinə səbəb ya hut tərk eləmələrinə səbəb bu iman şirinliyini dadı bilməm bilməməkləridir. Hətta o qardaşlar ki var, o müsəlmanlar vaxtıykən dadı onlar heç vaxt iman tərk eləmir. İman tərk edənlərin əksəriyyəti o dadmayanlardır. Heç vaxt dadmayıb. Bilmir. Deyirlər başqa şeylərin dadı var deyir. Düz belə deyirlər yoxsa yox. Başqa şeylərin tadı var deyir. Burada mən heçini görmədim namaz, səcdə, rüku, oruc. Gəlim ibadətə sığır bu ibadətdir. Bu ibadət əslində nə ilə məldir? İnsanın köksünü genişləndirməlidir, şirinlik verməlidir, ləzzət verməlidir, düzdür? Vallahi belədir. İbn Teymiya rahiməhullah deyir ki, gözəl bir sözü var bu mövzuda deyir. deyir "Fa illəm təcid lil amale halawatan" fətəhimü. Əgər deyirsən, əməli edəndə. Yəni əməl o yemək yeyəndə, içəndə, nə bilin, futbol oynayanda bunu demir, ki, düzdür? Nə deyir? Əməl edəndə. İbadət də imanla bağlı. Allahın dediyi əmrləri edəndə bu imandır da. Edəndə deyir, "Əgər şirinli dadmırsansa, gəlmirsə." Deyir, onda deyir, "Gəlbini itham elə." İttiham elə. Yəni sən oğlum kimsə qabağına qoyur ittiham edirəy. Sən belə, Həsən belə, sən belə. İnsan öz qəlbinin qoyur qabağına ittiham edir. Niyə? Niyə ittiham edəmləsən? Çünki deyir: "Li'anna Rabba Rabb". Çünki deyir, Rəbbimizdir, Şakurdur. Şakur. Rəbbimiz Şakurdur. Nə kimi əlaqəsi var? <coughs> Rəbbimiz Ağafurdur, düzdür? bağışlayan. Rəbbimiz Rəhman da yoxsa yox, Rəhimdir. Rəbbimiz e, qadirdir, hər şey Rəbbimiz Alimdir. Hər şey biləndir. Eyni anda Rəbbimiz Allah Şakurdur. Nə demək istəyir? Şakur nədir? Şükür edən. Təşəkkür edən. Düzdür? Şakur. İndi bu nə kimi əlaqəsi var? Kim kim görə bilər? Rəbbin təşəkkür edəndidir. Əməldən sonra imanın şirinliyini dadılmalıdır. Bununla bununla əlaqəsi var. Kim görə bilər? Görə bilirsən axı. Əlaqə yoxsa əlaqə yoxdur? Bax İbn Teymiə deyir ki, bir də qolasın axı. İbn Teymiə deyir ki, hər əməldən sonra insan labidddir ki, şirinliyi dadsın. Çünki Allah şakurdur. Qardaşım, <coughs> bu bununla nə kimi? Çünki başa düşə bilmədik sualı. Hı. Yox. Allah öz quluna şükürə, təşəkkür edir də iman əqvasın əməsin əvəzinə əməlinin əməl etdiyi üçün şirinliyi ikibadət eləyir ki əhsən maşallah Allahumubarik Allah, Allah ə, hər şeyin əvəzini verəndə özü də artıqlaması ilə qardaşım sən 1 edəndə 10 verir minimum düzdür İslam dinində elə bir əməl yoxdur ki bir savab yazılsın ora 1-ə 10-dur məsələn bir hərf oxuyanda necə əlif 10-dur azı 10-dur şəkur olan Allah 10 yazır və ondan yuxarı 700 və belə misli olmayan ədədi saya qədər qalxır. Bu şakur olan Allahdır. Allah şakurdur, birə oyun yazır. Allah şakurdur, əməldən sonra əmələ müvəffəq edir. Allah şakurdur. Şa Çox şeydir. Həmçinin Allah şakurdur. Onlardan biri də insan əməl edəndə Allah üçün əməl etdiyinə görə Allah öz bəndəsinə təşəkkür edir. Qalbinə əməldən sonra şirinlik, ləzzət verir ki, sən ləzzət alasan o, o əməllə. Allah verir onu. Ona görə də deyir ki, çünki Allah şakurdur. Labidtdir ki, versin. Səndə yoxdur ki, verilməyib ki. O da deyir getdi qəlbivi deyir. İttiham elə çünki deyir bu labidtdir, bu olmalıdır belə şey. Ə Hasan el-Basri deyir ki, insan tafaqqatu əs-sələtə tafaqqatu əl-halawəti fi 3əlatəti əşya. Şirinliyi 3 üç yerdə axtarım. Fissaləti namazda Həmin bu şirini danışırıq he? Biz. Onun deyə onun görə biz 3 yerdə axtarırıq. Namazda. Vafi al-qiraa qiraatda, Qurani qiraət edəndə. Biri də vafi az-zikr, bizim danışdığımız zikr. Deyilə fa'lam an al-baba mughlaqun. Tapmasan deyir, çəkəp qapı bağlıdır. Qapı bağlıdır, yəni şiriniyə gedən qapı bağlıdır. Bu üçündə ya tapdın, tapmadın? Yoxdur. Namazdadır. Namazdadır qardaşım. Kim namazda şirinliyi görə bilirsə, Allahdan böyük bir nemət içindədir. Qurəət Quran şirinliyi verir. Quran qəraət et etmək, xüsusən də gecə. Ümumiyyətlə qula asmaq şirinliyi verir, o ki, qaldı oxumaq. Və biri də zikr. İnsan Allahı zikr edəndə onun qəlbinə şirinlik gəlir. Çünki Rəbbini zikr edir. Çünki necə şirinlik gəlir? E, məsələn, insan fikirləşir ki, Allahı ən sevimli olan kəlmələr var. Subhanullah, la ilaha illallah, Allahu akbar. Bunlar edir. İnsan bilir ki, Allah sevir bəndəsindən Allahu akbar deyəndə. Allah ən böyükdür sən də Allahın sevdiyi sözü deyirsə və sənə ləzzət verir bu. Şirinliyi verir bu. Allahın sevdiyi əməlləri edirsən. Və əvvəl-əvəldə ola bilər bu zikirlə şirinliyi gəlməsin, amma insan gərək e, gəlib çatısın o yerə o vaxtda. Bu bir e, məşğuliyyətdir. İnsan gətirib çatmalıdır. Çatdırmalıdır özünü o vaxtda. İş görməlidir. Birdən belə olmur, asan deyil. O görmüsüz axı, insan zikr edəndə ağlayır. İnsan Quran oxuyanda ağlayır. Nə o qəlb o qəlb hazırdı. Buna deyirlər hazır qəlb. Çatır. Çatıb dərk eləyir, başa düşür. Ümumiyyətlə zikir qardaşım qəlbə həyat verir, həqiq mənalı. Dildir həyatı. Hətta ibn Taym ər-Rəhiməlla deyir ki, zikrin deyir insanın qəlbinə olan təsiri suyun balığa olan təsiri kimidir. Suyun balığı. Balığı deyir sudan ayıranda Nə halə düşür? Ölür, yaşaya bilmirik. Demək istəyir ki, zikri də qəlbdən ayıranda o qəlb ölür, yaşaya bilmir. Baxmayaraq ki, diridir, özü gəzir, bədən gəzir, qalbi yoxdur Peyğəmbər sallallahu alayhi və sallam ona görə bənzədi məsəllədi. Yəzquru rəbəhu vəllezî la yəzquru rəbəhu. Rəbbini zikr edənlə etməyənin misalını nəyə bənzədi? Məsəl o əl-hayy və əl-meyyit. Ölü ilə dirinin misalı. Edən diridir yoxsa ölü? Edən ölüdür, düzdür? Edən ölüdür. Edən, ha? Zikr edən ölüdür. Diridir. Zikr edən diri qalıbdı. Diri qalıb. Zikr etmən ölüdür, amma yaşayır. Ən gözəl paltarı geyinib. 10 mini paltarı var əynində. Gedir həkimə ən sağlam insandır. Ölüdür, qardaşım. Ölü. Həqiqət mənada ölüdür. Bir insan ki, bir qəlb ki, Allahı zikr etmir, o qəlb həqiqət mənada ölüdür. Allahı zikr edən insan xoşbəxtdir. İbn Qayyim Rəhiməhullah Wabilu As-sayb kitabında deyir ki, orada indi orada çox şey danışır. Deyir ki, əgər zikrin deyir, vallahi, deyir zikrin faydalarının içərisində tək bu fayda olsaydı, tək bu fayda. İndi deyəcəyim bəs edərdi ki zikir ən şərəfli ibadətdir. bəs edərdi ki zikir necə şərəfli ibadətdir? hansı faydanı? deyir 100-dən çoxdur, belə deyir. 100-dən çoxdur deyir və bunu şişirtmədən deyir. o hər dən deyirlər 100-dən çoxdur, o şişirdir. ədəddə 100-dən çoxdur sayır 1 2 3 4 10 15 16 faydaları sayır. gəlin qəyim həmin kitabda. dəlillərinlə Sonum o e, neçənci faydadırsa, neçənci faydadırsa. Gəlir satır bu fayda deyir ki, tək bu fayda olsaydı bəs eliyərdi deyir. Heç bu qədər saymaq lazım olmazdı. Deyiriz ki, həmin o faydası deyir, odur ki, zikr səbəbdir Allahın səni yad etməsinə. Allahın səni yad etməsinə. Fəzkuruni əzkurkum. Allah Allah subhanahu wa taala buyurur, siz məni zikr edin. Yəni yar dedin, mən də sizi yad edirəm. Mən də sizi yad edirəm. Allah yad etdiyi insan nə sə bu dünyada çəkə bilər? Sıxıntı, əziyyət, kədər, hüzün, qorxu. Allah yad edir. Burada sual çıxır. Allah kimin yanında yad edir? Köçü hadisdə Allah Subhanahu va Taala deyir: "Mən zekarani fi nafsihi, zekartuhu fi nafsihi." Ki məni öz nəfsinin də zikr edərsə, mən də onu öz nəfsimdə zikr edərəm. "Mən zekarani fi mala'in, zekartuhu fi mala'in kheyrin minhum." Ki məni bir toplom içərisində. Qardaşım, bir yerdə oturmusan cemaat içərisində, düzdür? 15 nəfər. Orda Allaha zikr edirsən, yad edirsən. Toplumdur da. Allah Teala deyir mən onu ondan daha xeyirli toplom içərisində yad edərəm. Öz yanındakıları yanında. Öz yanındakılar yanında səni yad edir. Yəni mələkləri Allahın yanında mələklərdir. Eee fayda hansı idi? Allahu zikr etmək nə kimi fayda verir? Allah da səni Ya dede, bundan o yana şərəf, bundan o yana xoşbaxtçılıq, səadət yoxdur. Allah insanı yad edir. Lakin nə vaxt? Nə vaxt ki insan Allahı yad edir? Nə vaxt ki insan Allahı unudu? İnsan Allahı necə unudu? Yadından çıxır? Allah var yoxsa yox belə bundan getmir ki söhbət. Unudur nə deməyidi? Zikr edir. Vəllahi də insanlar var ki, onlar 60 yaşına çatıblar. 70 bir dəfə subhanallah deməyib həyatında. Belə insanlar var həyatda. Mən demirəm, siz deyin. Doludur. Bir dəfə subhanallah yaxud Allahu akbar 70 il də deməyib. Ütəsəvür edir, ölür. Gəlir Allahın qarşısında, çıxır belə. Bir dəfə zikr etməyib dil. Ona görə e, həqiqi həyat budur, yəni Allah Subhanahu wa Taala insanı unudur. Nə vaxt insan Allahı unudur? Nəsullaha faneesihum. Onlar Allahı unuttdular. Yəni zikr etmədilər, yadlarından çıxartdılar Allahı. Allah da onları unuttdu. Allahı necə yaddan çıxa bilər? O unutmaqdan getmək səbətdir. Yəni onlar Allahı tərk etdilər, Allah da onları tərk etdi. Nisyən yəni tərk mənasındadır tərk etdin, cəzası tərk olundun. İndi indi nə baş verir burada? Bir insanı ki Allah tərk edib. Eee İnsanlarda necədir, qardaşım? Bu bu misallar nəyə görə çəkilir? Bu misallar hamısı yaxınlaşdırmaq üçün çəkilir. Hətta başa düşərsən, yoxsa Allahın misalı daha oçadır. Bir insan səni tərk edə gedisən başqa insanın yanına sığınacağını. O hərdən tərk edəndə deyir ki, başqasının başqası daha güclüdür, başqası daha daha hökmranlığı böyükdür. Onun yanını tərk elib də səni gedir. Bir insan Allah tərk eləyəndə, qardaşım, o hara gedir, getsin? Hə? Tadın heç kimə, heç kim ona Allahın əlindən ala bilmir. Allahın əlindən ala bilmir nə deməkdir? Birdən Allah təala ona xeyr xeyri vermək istəməyəndə, zərər vermək istəyəndə o, o getdiyi yerlər var, onlar onlar dadını açada bilmirəm. Ya Allah verir, Allah tərk etdicə bəssalam olur, qutardı. Sən kimin yanında istəsən gedin. O necədir hədis? La malja min Allah illa ileyk. Allahdan qaçmaq var? Allahdan qaçmaq yalnız Allah'adır. Başqa yox. Yəni sən Allahdan qaçmaq yalnız Allah'adır, nə deməyidi? Peyğəmbər sallallahu alayhi və sallam deyir də hədisdə. Allahumma la malja'a minka wala la malja'a wala manja'a mink illa ileyk. Yəni sən kimdən isə qaçırsan, Allahdan qaçıb hardasa gizlənmək istəyəndə var hey, sən elə Allahı Allaha qaçırsan. Yəni başqa yolun yoxdur, yəni. Adam o deyillər, e, vəssalam mən getdim, hara? Hara gedirsən? Hara gedirsən, qardaşım? Mülk onun. Getdiyin gizlədiyin yer onun. Gürəsən otağa, işığı söndürüsən, görməsən görür. Hara gedirsən, yəni? Düzdür, qardaşım? Bundan da ən dəhşətlisi, eee, bundan da ən dəhşətlisi insan Allahı qoyub başqasını zikr edir. Bundan o o yanı yoxdur. Görmüsüz belə insanları, axı? Vallahi oturur, deyir: "Ya Əli." Durur, "Ya Əli." Suyu çəkir, "Ya Əli." uzaanır ya maşın sürür yərilir. Ya Allah yaddan çıxıb imamlar zikr olunur gecə gündüz. Bu da ən dəhşətlisidir. Allah Taala bizləri qorusun. Allah subhanahu və təala istəyirik ki Allah bizi e, təvhid dinində sabit etsin. Əhlüsünnə və cema mənhecində, mən, həcində, mən e, əqidəsində düzgün sırat-ı müstaqim yolunda ölənə qədər sabit etsin. Allah subhanahu və təala ə o qardaşlar ki səbəb olublar gəlməyimizə ə, onlardan razı olsun onların bu əməlini qiyamət günü tərəzələrinin sağ tərəfinə yatsın və sallallahu və səlləmə və barək aləbdihi və rəsulihə mühammad məncəb bəs eləyir axı çox olduysa üzr hesab eləyin yaxşı